Çox sağ olun, hörmətli xanım Sədir. Əziz həmkarlar, bildiyiniz kimi miqrasiya məcəlləsində əcnəbilər və vətəndaşlığı olmayan şəxslər üçün Azərbaycan Respublikasında uzunmüddətli yaşamağın iki növü var: müvəqqəti yaşamaq və daimi yaşamaq. Müvəqqəti yaşamaq icazəsinin müddəti 1 ildir. Növbəti ildə, 1 ildə artırıla bilər və 2-ci ildən sonra həmin şəxslərin daimi yaşamaq üçün icazə almaq hüququ yaranır. Daimi yaşamaq icazəsinin müddəti də 5 ildir. Bu gün müzakirəmizə təklif edilən birinci dəyişiklik də elə müvəqqəti yaşamaq icazəsi ilə bağlıdır. Belə ki, hazırda ölkə iqtisadiyatına azı 500.000 manat investisiya qoyulduqda bu ilkin mərhələdə müvəqqəti yaşamaq üçün əsas yaradır. Qeyd edim ki, bu miqdarda investisiya qoyan əcnəbi üçün müvəqqəti yaşamaq icazəsi 1 illik deyil, birbaşa olaraq 3 illik verilir. Onsa müvəqqəti yaşamaq icazəsi üçün müəyyən edilən və bir-birindən aslı olmayan digər iqtisadi şərtlər də var, hansılar ki, onlarda icazə 1 illikdir və burada problem ondan ibarət idi ki, 500 minlik investisiya əsas kimi nəzərə alındıqda digər müstəqil şərtlər olan Azadın aldığı 100 minlik əmlak və ya banka qoyduğu 100 min vəsait o 500 minlik investisiyanın tərkib hissəsi kimi qəbul edilmirdi. Ona görə də yeni redaksiyada təklif edilir ki, 500 minlik investisiya səbətinin içində 100 min manatlıq mülk, 100 min manatlıq banka qoyulan pul vəsaiti, hətta yeni bir bənd əlavə edilir, qiymətli kağızlarla bağlı 100 min manatlıq qiymətli kağızlar da bu 500 minlik səbətin tərkib hissəsi kimi qəbul edilsin. Bununla da həmin şəxslərə birbaşa olaraq 1 bir illik deyil, 3 illik vəqti yaşamaq icazəsinin verilməsi şərtləri asanlaşdırılır. Bu hissədə təklif edilən digər dəyişiklik əcnəbilərin və vətəndaşlığı olmayan şəxslərin ölkəmizdə yaratdığı hüquqi şəxslərlə bağlıdır. Belə ki, hazırda əcnəbi ölkəmizdə hüquqi şəxsin təsisçi olarsa və ya təsisçilərindən biri hüquqi şəxsin rəhbəri və ya müavini olduqda, bu da müvəqqəti yaşamaq üçün icazə almağa əsas yaradır. Ancaq təcrübədə müəyyən edilib ki, bəzən ölkədə hüquqi şəxs təsis edir. Orada rəhbər və ya onun müavini vəzifəsi tutan əznəbərin heç də hamısının həqiqətən niyyəti ölkədə sahibkarlıqla məşğul olmaq deyil. Onlar milli qanunvericiliyin yaratdığı imkanlardan sui-istifadə edərək ölkədə müvəqqəti yaşamaq üçün salmaq, iş icazəsindən yayınmaqla əmək fəaliyyəti ilə məşğul olmaq və ya üçüncü dövlətlərə getmək üçün ölkə arasından sui-istifadə etməkdir. Bunun çündə əcnəbilərin yaratdığı hüquqi şəxslərin nizamnamə kapitalının miqdarının müvafiq icra hakimiyyəti orqanı tərəfindən məndəyiqləşdirilməsinin İqtisadiyyat Nazirliyi olması düşünülür və eyni zamanda bu əsasla həmin ilin sonunda həmin şirkətin dövriyyəsinin miqdarının da İqtisadiyyat Naziri tərəfindən müəyyən edilmiş miqdarda olması təklif edilir. Əlbəttə bu tələblər investisiya təşviq sənədinə və ya startap şəhadətnaməsinə malik olan vəfiki icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilmiş iqtisadi rayonlarda o cümlədən işğaldan azad olunmuş ərazilərdə fəaliyyət göstərən sahibkarlığ subyektlərinə, hətta belə qeyri-kommersiya hüquq şəxslərinə, sənaye parkına, sənaye məhəlləsinə və aqroparkın rezidentlərinə şamil edilməyəcək. Növbəti konseptual dəyişiklik isə daimi yaşamaq üçün alınan icazə ilə bağlıdır. Mövcud qanunvericilikdə müvəqqəti və daimi yaşama icazəsi əldə etmək üçün tələb olunan şərtlərdə heç bir fərqləndirmə aparılmır. Ona görə də daimi yaşamaq üçün icazə üçün 100 min deyil 200 min manat dəyərində əmlaka malik olmaq və eyni məbləğdə bankda pul vəsaitinin olması tələbi müəyyən edilməsi təklif edilir. Layihədə eyni zamanda daimi yaşama icazəsinin əldə edilməsi üçün yaxın qohumların əhatə dairəsi fərqləndirilir. Daimi yaşama icazəsi üçün yeni redaksiyada ata, ana, əri, arvadı, övladı, bacısı və ya qardaşı Azərbaycan Respublikasının vətəndaşı olduqda verilir. Əl səmkarlar, bu çox mütərəqqi bir layihədir və ona görə hər birinizə bu layihənin lehinə səs verməyə dəvət edirəm. Çox sağ olun.